Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bakıda qətl törətməkdə təqsirləndirilən meyxanacı Rəşad Əmirov bugün növbəti dəfə məhkəməyə gətirilib. Big Az trendə istinadən xəbər verir ki, bugün onun barəsində seçilmiş həbs qəti imkan tədbirinin uzadılması ilə bağlı istintaq orqanının təqdimatına baxılacaq. Xatırladaq ki, Rəşad Dağlı ötən ilin noyabrın 9-unda Bakının Qaradağ rayonu Lökbatan qəsəbəsində 1979-cu il təvəllüdlü İskəndər Mehdiyevi 14 bıçaq zərbəsi ilə qətlə yetirib.